Vətən sağ olsun 5 yarışmasının artıq ilk günüdür. Komanda üzvlərimiz döyüş poligonunda öz təcrübələrini artırırlar. Düşünürəm ki, komandanın üzvlərinin bu yarışla bağlı artıq öz xəyalları var. Ancaq artıq xəyalları bir kənara qoyub, real yarışmaya başlamaq vaxtıdır. Onlar oyunun taleyini bəlli eləyəcəkdir. Onlar bu yarışı mənsizlə davam elətdirə bilirlər. Çək, Recə! İrəli get! Xüsusi hazırlanmış proqrama əsasən iştirakçıları hər gün yeni sınaqlar gözləyir. İlk sınaq günündə isə nələrin baş verəcəyini öyrənmək üçün iştirakçılar da biz də səbirsizlənirik. Beləliklə, snayper sınağı başlamaq üzrədir. Bu, peşəkar snayperin icra etdiyi təlim-məşq prosesidir. Hər döyüşçü qarşı komandadan rəqibi ilə yarışır. Start əmrindən sonra əskərlər snayperlərin xüsusi üst geyimlərini geyinməli, kəməri taxıb tapancanı kaburasına yerləşdirməlidirlər. Ardınca şinlərin içində gizlədilmiş 3 gülləni axtarıb tapmalıdırlar. Daha sonra kamuflajla örtülmüş labirinti keçməli və qarşılarına çıxan yeşikdən snayper tüfəngini çıxarmalıdırlar. Tüfəngi yığıb öncə tapdıqları güllələri darağa dolduran döyüşçülər qarşılarındakı 3 hədəfi nişan alıb atəş açacaqlar. Nəticəyə hər bir səhvi və uğuru qeyd edərək komandirlər nəzarət edir. Sınağın davamını döyüşçülər snayper tüfəngi ilə keçəcək. Əlində 15 kiloqram yüklə zolağı dəf etdikdən sonra onlar, əllərində taqət qalsa, tapancadan sərrast atəş açmalıdırlar. Bu dəfə hədəf azca da olsa hərəkətli olacaq. Bu atəşdən də döyüşçülər snayper gülləsi əldə edib tüfənginin darağına yerləşdirməlidirlər ki, ardınca dərhal yeni hədəfə atəş aça bilsinlər. Döyüşçülər nəticədən asılı olmayaraq yoluna davam edəcək. Əskərlərin fiziki imkanlarının son həddini axtarmağa davam edən təlimçilər onlara bu dəfə güllə əldə etmək üçün kəndirlə dırmanmağı təklif edir. Və nəhayət, boş naqil barabanını diyirləyərək finiş xəttini ilk keçən qalib olacaqmı? Bax, bu böyük sualdır. Çünki normativləri doğru, atışları sərrast keçirmək lazımdır. Komandirlərin sözü hər zamanki kimi son söz olacaq. Bütün yarışçılar bilirdi ki, mən nəyə qadirəm, mənim bütün atışlarıma bələtdilər, fiziki yüzümə bələtdilər ki, mən nəyəm də, necə yarışa bilərəm. Onun üçün startı birinci mənə verdilər ki, ilk yarışı sən yarış. Startı mən verdiyim üçün çox stressliydim, həyəcanlıydım. Mərmilər həqiqətən zor idi. Təkərin içində mərmilər tapanda insan olsa belə baxışından itirdə məsələn görülür, amma görməmiş kimi. Silah atmağa gedəndə, o mərmini axtaranda, süründə də ehtiyat edirəm, qol uzadıb əzilməsin və yaxud tutmasın deyə. Gülləni birini arxada qoyum, yəni inanmadım ki, güllə birini arxada qala, yəni tam axtarmamışdım onun üçün. Qayıtdım arxaya, belə vaxt itkisi oldu mənim üçün.
tam nişan ala bilmədim. Nəfəs alırdım, verirdim, yəni özümü tənzimləyə bilmədim, hədəfləri tam düşə bilmədim. Atışıyoruz kanalda. Dirence. Gidelim ileri. Həsənov, o əslində çox güclü idi. Dünən yəni ona bütün komanda arxayın olmuşdu. Məşqdə də bütün hədəfləri vurdu və ən sürətli o idi. Amma bugün onun günü deyildi və mən özüm də çox təəccübləndim ki, necə yəni Həsənov neynirsən? Amma çox maraqlısı odur ki, məşq daha önəmlisi deyil. Önəmlisi nəticədir. Nəticə Yarış meydanıdır. Bugün hesablanır. Bugün hesablanır və bugün kim nə qazandısa, o komandanı uğura aparacaq. Yaxşı başlamışdım. Sadəcə biraz atışlarda problem var idi. Qalan hamısında, yəni atışlarda deyəndə sadəcə 3-ün və yaxud 4-ün vurmadım. Qalan hamısını vurmuşdum. 12 hədəfdən 7-sini vurmuşdum. İlk başda maska altı geyinəndə biraz ləngimə oldu. Təkərlərin arasında güllələri axtaranda yəni bir dövrəyə vurduqdan sonra tapa bilmədim, ikisini tapdım. Üçüncü tapa bilmədim. Orada biraz ləngidim, geriyə qayıtdım təzədən axtarmaq üçün.
Sürətli maniyədən keçdim, sürünmə maniyəsinə. Orada heç çətinlik çəkmədim. Sürünəndən sonra birinci hədəfə 3 güllə atmalıydıq snayperlə. Snayperi dərhal qutusundan çıxartdım, beşikdən. Darağı doldurdum, 3-də 3 atış elədim. Ebro, növbəti. Can yox, gel. Tapanca ilə atış eləməli idi şarlara. Mən orada bir şarı partlada bildim, ikincisini vura bilmədim. Səsindən tutmaq olurdu ki, yəni o hədəfləri vura bilir, yoxsa vura bilmir. Səs tempindən tuturdum ki, vura bilmir. Yəni ona görə rahat idi. Ebro. Taxtalı kəndin üstündən qaçıb, kanata çıxıb, kanatda 3 güllə var, snayperin gülləsi. Snayperin gülləsini götürüb 3-cü hədəfə atış açmalıyıq, axırıncı hədəfə. Burada biraz həm də intellekt yarışmasıdır. Qərarlarını özləri qəbul eləməlidirlər. Mən buna hansı Ani qərar qəbul Burada şərt deyil ki, sən bunu belə eləməlisən. Məqsəd hədəfə, finişə çatmaqdır. Təsəvvür elə həm sürətli olmalısan, Və- həm dəqiq olmalısan, Bəli. iradəli olmalısan, Və eyni ağıllı zamanda olmalısan. hesablamalısan. Yəni birinci gözlüydüm ki, rəqibim atış eləsin. Yəni görürdüm, vura bilmir, mən atırdım, dalıyca vururdum. Görür ki, mən dəqiq atış eləyirəm, o atış eləyə bilmir. Ona görə biraz məyus olmuşdu.
sözümü burada yox, yarışlarda deyirəm. Mirzəmətov Məhəmməd çox deyib-girən deyil, çox danışmır. Amma mən həm danışıram, həm yarışıram. Mənə əvvəldə çox asan gəlirdi bu sursatın tapılması parkuru. Amma mən baxıram ki, deyəsən elə ən çətini budur. Elə burada yorulurlar. Bu mərhələlərdən biri. Burada vaxt itirmək istəmədikcə tələsirlər. Tələsdikcə patronu daha gec tapırlar və nəticə etibarıyla növbəti parkura gecikirlər. Yarışımız parkur yarışı idi, snayper atışları. Parkurun maneələri də çox çətin idi. Maneələri çox rahat keçdim, sürətli keçdim. Tez çatmaq və yaxud geç çatmaqla nailiyyət qazanmaq olmurdu. Dən snayper atışında zəif idim. İkisi vurdum, biri qalmışdı. İleri! En sırasına! Devam et! Manədən çıxıb çəkini götürüb gedəndə o zolaqda həm cəhd olmaq lazımdır, həmçinin üşqalar aşmalı deyildi. Bunu keçdim mən. Mən zəif atışıma görə əsgər ulaşım normal atırdı silahla. Məndən qabaq getdi.
yorucu olan parkurlar oldu. Atışlar da yorulmaqdan atmaq olmur. Hədəfi tutuzdurmaq olmur. Və ən çox da yoran kanata çıxmaq oldu. Kəndin üstündən keçmək çox yorucu oldu. Atışlar da heç elə də xoşuma gəlmədi atmağa. Artıq mənim yarışım başladıqdan sonra yəni xalq cəhətdən çox qabağa düşmüşdük. Güllələri tapıb sürünüb keçdikdən sonra yəni snayperi götürdüm. Artıq hədəfimi görmüşdüm. Yəni hədəfləri bir-bir vurdum. Düzdür, birincidə çox tənqidim deyə ilk hədəfi vura bilmədim. O bir hədəfləri artıq tutuşturmuşdum. Məşq də zəif idi demək istəyirsən. Bu arada onun inci sənətə marağı var. Mən düşünürdüm ki, atışları yəqin ki, onda alınmır. Amma bugün baxıram ki, çox yaxşıdır. Fikir vermişdim ki, yəni rəqibim məndən çox dalda idi. Artıq mən biraz da yəni, özümü tələsirdim ki, yəni vaxt cəhətdən də biraz qabaqda olaq. Snayper elə silahdır ki, həssas silahdır. Onun atış eləyəndə sakit olmalısan, səbirli olmalısan. Yarışın həyəcanı məni biraz tələsdirdi. Yəni o da hədəfə düşməməyimə səbəb oldu.
rəqibimin məni arxada gördükcə artıq məndə arxançılıq yaranmışdı. Amma o arxançılıq mənə biraz mənfi cəhətdən təsir etdi ki, snayperin sıfırlanmasına çox fikir verməmişdim. Mən nə qədər istəsəm də hədəfimə vurum, yəni hədəfdən 15 santim ya sağa ya sola gedəcəyik. Atışımı etdikdən sonra başladım vaxtı oynamaq. Həyəcanımdan rəqibimə də baxmadım. Həm vaxt itkisi olmasın deyə, həm özümə fokuslanmağıma görə. Atışlarımda özümdən əminəm. Sadəcə olaraq nədirsə, o həyəcan bilmədim. Ən çox çətinlik çəkdiyim yerdə ən axırıncı ipdən snayper atışı idi. Çünki artıq taqətdən düşmüşdüm. Nəfəsimi təmizləyə bilmədim. Yəni, orada artıq ipin üstündə snayperlə atəş açmaq biraz daha çətinləşir. Hədəfin üstünə gətirsən də nişangahı yenə də hədəfə düşə bilmirsən. Yəni, onda çox diqqətli olmaq lazımdır. Növbəti yaşlarda daha dəqiq və daha bacarıq olacaq. Snayper tüfənginin o xüsusi geyimini geyinən zaman qolumu bir atdım qoluna keçdi, bir dəfə papağına keçdi. Yəni yanlış geyinmə oldu orada. Növbəti maneə təkərlərin içində olan snayper güllələrdir, onları tapmalıydı. Mən düşünürdüm ki, birinci və ikinci təkərin içinə mərmi qoymazlar, amma məni yanıltdılar. Mən 2 güllə orada tapdım, bir gülləni tapa bilmirdim. Fikirləşdim, şəhərin ki, yerdə qoymuşam, amma belə də oldu. Növbəti maniyaya atladım, növbəti maniyaya sürünərək keçib və o maniyaları keçə-keçə gözüm həm də rəqib komandadaydı ki, o məni keçir yoxsa yox. Sürünməyə keçəndən sonra atış oldu, snayper atışları. Bəli, mən burada 3 hədəfin üçündə məhv elədim. Geyimin içində insan biraz özünü narahat edir, çünki rahat hərəkət edə bilmir. Silahı kürəyə atanda
biraz maneəsizlik törədirdi insan. Çünki onun saçaqları var da üzərində, silah ilişirdi, silahı çıxartmaq biraz çətinlik idi. Parkurun maneələrini bir-bir açdıqdan sonra atışlarımı da elədim. İkinci səhvim ziqzaqvari maneə keçiddə oldu. Orada özümə çox gərginlik verdim. Kəndirdən bağlanmış ağacların üzərində o tərpənir və o çox ağırdır və nəzərə alsaq üzərində silahı, eyni zamanda ağır çəkir. Bəli, bu çox həqiqətən ağır və çətin bir mərhələdir. Atışımı bitirəndən sonra kanatın ipin yanına gəldim. Orada snayper və ağırlığı yerə qoyduqdan sonra bu qarşımdakı növbəti çətinlik oldu. Çünki snayper tüfənginin xüsusi geyimi saçaqlı olduğuna görə onun saçaqla əlimin içində dolandı. Bu mənə çətinlik yarandı kanata dırmaşmağa. O boyda ağırlıqdan sonra, atəşlərdən sonra görsən necə kanatın Əminəm ki, hazırda ekran qarşısında izləyənlər deyirlər ki, bunu yəni eləməmək olar, amma inandırım səni ki, real yerində vəziyyətdə mən də bəlkə elə düşünərdim, amma özüm cəhd eləyəndə gördüm ki, yəni çox çətindir və onda mən onları artıq başa düşürəm. Bu mərhələdə ikisi də eyni vaxtda və son parkura çatıblar. Fikir verirsənsə bu oyunda daha maraqlı. Yəni bu mərhələdə bərabər gedənə həyəcanlı. Azarkeşlərin də həyəcanı burada başqa. Kim çatacaq birinci? Orada güllərin birini tapa bilmədim. Çətin tapdım. Arxada ayağımın arxasına düşüb. Ayağımın arxasını görmədim onu. Axıda onu tapdım, sürünüm gəldim. Atışlarım da yaxşıydı. Atışlarımda nəfəsə görə silah tərpənir deyə atış atmaq olmur. Bu esasında yarışma deyil idi. Baxmayaraq ki, bir saniyə aramızda fərq oldu. Güclü olan qalib gələr.
ən axıra mənə saxladılar, bitiriciliyi eləyim deyə. Hər şey son 2 yarışın asılı. Onlarda da zəiflər qalmamışdı. Bizdə də həmçinin zəiflər qalmamışdı. Biri mən idim, biri də həm də Tacəddin idi sona qalanlardan biri. Snayperlə atışda nə yazıq ki, heç birini vura bilmədim. Həqiqətən bugünkü yarış çox ekstrem bir vəziyyətdə keçir. Külək həqiqətən çox Külək böyük, çox atışlara ümumiyyətlə sürətlidir. təsir göstərir də. Bəli, bəli. Atışlara göstərir, amma nəticədə görürsən, bravo, vuruldu. Özüm də rəqibimi biraz küçümsəyirdim. Dedim ki, yəqin ki, məndən zəif olar. Amma məni yanıltdı. Parkurları da yaxşı keçdi. Atışı da çox sərbəst və səlis atdı. Gözəl bir rəqabət arzu. Bu, mən deyim ki, komandaların hazırda son iştirakçıları yarışırlar və həlledici ola bilər əslində bu atışlar yox. Mən təqribi özüm gözümlə... Hər şey onların dəqiqliyindən və sürətindən asılıdır. Bu küləkdə, küləyin sürəti hardasa indi 20 metrə yaxındır. Bu külək snayper üçün bilirsən də çox problemlər yaradır. Daha peşəkar olmaq lazımdır. Amma maraqlısı oradadır ki, küləkli havada daha gözəl atırlar. Çox qəribə deyil səncə də? Zanan kapitan dedi ki, hər şey son bu yarışın asılı. Sonra da mən qalmışdım. Həqiqətən o ümumi yarışın stresi, həyəcanın üstünə bir də Zanan kapitan dediyi sözlərin həyəcanı gəldi. O həyəcanla çıxıb yarışa qalib gəldim. Zəif oldum, ata bilmədim. Özümdən də gözləmirdim belə performans. Oyunun yekun nəticələrini bilmirik. Komandirlərimiz hələ xallar verib qutarmırlar, biz bilmirik. Oyun nəticəsini kim udub, kim qazanıb.
vaxt uduzub. Amma inanıram ki, ən axırıncı mən yarışdım. Mən özüm öz gözlədiyim performansı özümdən gördüm. Çox gözəl nəticə əldə elədim. Həmçinin mənim əsgər yoldaşlarım, komanda yoldaşlarım da eyni şəkildə. Çox yaxşı gəlmişdim. Atışlarda çox bərbad atdım. Özümə güvənirdim. Özümü yanıltdım. Nait, sən həmişə deyirdin ki, mən suda zəif, quruda güclüyəm, sən lakin quruda bacarmadın. Ağayev Night'dan heç gözləmirdim ki, zəif nəticə qazansın. Gözləyirdik ki, udacaq və qələbə bizim olacaq. O da ki, zəif nəticə göstərdi. İlk yarış başa çatdı. Snayper mərhələsinin qalibi artıq bəllidir. Amma Vətən sağ olsun layihəsinin qalibi olmaq üçün komandalar hələ çox çalışmalıdırlar. Bundan daha yaxşıları olacaq. Mən inanıram ki, biz qalib gələrik. İlk öncə uşaqlar hamınızı təbrik edirəm. Əlinizdən gələni ardınıza qoymadınız. Hər kəs yüksək səviyyədə yarış apardı, rəqabət apardı. Keçən qaydanı da öz səhv eləyir. Nəyi səhv eləyib, nəyi düz eləyib. Yadına salsın, xatırlasın məsələn. Silahın haradan boş tutdu və yaxud nəyisə eləyəndə haradasa səhv etsə, o birisini xatırlat ki, orada mən bu səhv eləmişəm, sən eləmə. Yadına sal. Bugün keçirilən ilk yarışımız snayper tapşırıqları üzrə parkur. Bir komanda qalib gəldi. İlk yarışımız idi. Amma buna baxmayaraq digər komanda bu yarışın qalibi ola bilərdi. Burada zəif yoxdur. Məğlub olan komanda şəxslərin nöqsan və səhvlərinə görə oldu. Amma ilkin yarışın nəticəsi qənaət bəxşdir. Ümumi hesabda komanda hesabı olaraq 4-2 hesabı ilə qalib gəlib Cortez komandası. Afərin! Sol! Sərbəst! Havada, quruda, suda. Onlar hər yerdədir.